dostlar oynayan Reyhan Reyhan. Müğənni Aslan Hüseynov vəfat edib. İfaçının avtomobil qəzasına düşərək həyatını itirdiyi bildirilir. Sevənlər ağlar bilirəm. Aman aman ey. Hanım yaman. Qəza zamanı müğənninin yanında olan şəxs də ölüb. Qeyd edək ki, ifaçının dünən anasının 7 mərasimi olub. Aslan Hüseynov 55 yaşındaydı. Mərhumun 2 övladı var. Allah rəhmət eləsin.